Növbəti konferansda sizi hamınızı salamlayıram. Bu bizim üçüncü konferansımızdan ki sabah iki gün döyüşlərimiz olacaq və növbəti döyüşləri təqdim eləyəcəm. Ondan qabaq istəyirəm özünüzü alqışlayın. Ən azından mən bilirəm ki bu konferans çox belə isti keçəcək həqiqətən. Başlamaq istəyirəm. Başlayaq birinci paradan. Mirzəyev Nicat, Vüsal İsazadə, 57 kilo MMA, Əlcəkdə, boks. Əvvələ hər kəsi salamlayıram. Rüfət müəllim sizi salamlayıram. Böyle belə bir təşkilatçılıq elədiyiniz üçün. Çox sağ olun, bizə də şans verdiniz. Bəkdən danışma, mənim qardaşım. Çox sağ olun, bizə də şans verdiniz. Üçüncü təşkilatda biz də döyüşməyimizə şans yaratdınız. Rəqibim Nicat Mirzəyevdir. Özünü yaxından tam tanımıram, amma cürətli oğlandı. Yani mənim döyüşü qəbul edirdi. Rəqibi tanıyırdım apşə, ümumiyyətlə. Tanımırdım. Tanımırdım. Rəqəm yoxdur. Aha. Sonra izləmişsən, baxmışsan, necə? Yox, heç vallahi heç baxmamışam. Baxmamısan? Baxmamışam. Birinci dəfə burada görsən bunu? Bəli, bəli. Sən gör özündən nə qədər arxayınsan. Səndə baza nədir? Məndə boksdur. Boks baza. Bəli, peşəkar boksdur. Əla. Yəni tanımırsan, heç baxmamısan. Yəni Instagram işlətmirsən. Instagram işlədirəm. Necə? Mən inanmıram. Səhifəsi bağlıdır. Mən əslində yazmışam da bağlı da girib. Amma bir də açardım bir baxım. Ha? Açıqdır, açmışam. Yox, bildim niyə bağlamırsan ki, baxa bilmir, nə bilmir. Açıq. Onda baxmısan, düzündür ki, arada bir. Mən elə düzün deyirəm. Hə? Baxmamısan? Xeyr. Yəni mən aşağı çəkidim. Aha. Yəni çəkim biraz aşağı idi. Rəqib ya qrupda da baxdım, gördüm yox. Rəqib mənə çəkimdə olan adamı yoxdur. Nizat yazmışdı ki, yəni belə-belə mən döyüşmə istəyirəm 57 kilodur. Mən də qəbul etdim döyüşü. Amma vesimiz ikimiz də bu dəqiqə eynidir. İndi hal-hazırda eynidir. Yəni vestasız da, yəni problem. Bir də uşaqlar ki, kim desə ki, mənim belim ağrıyır, ayağım ağrıyır, dabanım ağrıyır, başım ağrıyır. Var travma kim desə. Çünki bizdə təzə bir məsələlər var indi inşallah sabah onun reklamları olacaq. Elə bir ağıllı gəlimiz var ki, kimdir ki mənim problem yoxdur. Sabah kimdəsə bir də problem insansıq da indi yəni yarışa çıxırıq. Kimdə problem olsa mənə də maraqlıdır həqiqətən o gəlin yəni işi də. Ona görə sabah yoxlayacaq. Yəni və sabah heç kəs deməyəcək ki, mənim haramsa ağrı. Təsəvvür elə ki, o gəl elə güclü gəldi ki. Yəni sabah kimsə uduzanda deməyəcək ki, mən travma ilə çıxmışdım. Mənim haramsa ağrıyırdı. Elə bir şey yoxdur. İndi travmalı yoxdur burada. Uşaqlar kimsə aramızda var ki, kimdə sarası ağrı. Bizə desin sabah biz o gəldən istifadə eləyə görək nəticəsi necədir. Mənim çox maraqlıdır. Travma yoxdur ki. Xeyr, mən təzə döyüşdən çıxmışam. Onu da qeyd eləyim, amma çox şükür travması çıxmışam. Təzə döyüşdüm. Nə vaxt döyüşmüsən? Ayın 26-sında. 26-sı. Bəli, bəli. Şeydə, əyləncə mərkəzində. Bəli, bəli. Təbrik edirəm. Çox sağ olun. Neçənci raund? 6 raund. Xal hesabı ilə bitdi. 6 raund. Bəli. Yəni şükür Allah'a ki qalib olduq. Təbrik edirəm qardaşım. Allah razı olsun. Səndə özünü təqdim elə. Əvvəllər hər kəsə salam. İnşallah bu döyüşdə öz rəqibimə də uğurlar arzu edirəm. Özün döyüşlərinə baxmışam. Yəni inşallah ki sən ona baxmayaraq sən maraqlanmısan da. Bəli, bəli. Döyüş. Axırın 26-cı olan döyüşünə gedirsən. 26-cı olan döyüşü də Ramazan Abdullayev idi. Onunla döyüşə çıxdı, onunla baxdım. Ramazan Babayev. Yaxşı döyüş göstərdi. İnşallah mənlə də yaxşı döyüş göstərər. Güclü olan qazanan inşallah. Ancaq sənə rəğmən sən analiz eləyib, yəni baxıb, yəni... Normaldir, Rüfət bəy, mən demirəm, yəni mən düz elədim. Amma onun da Instagram açıq olsaydı və yaxud videolar olsaydı, mən də baxardım. Yəni o heç bir kim deyə bilməz belə. Mən də baxardım, yəni. Instagram belə açıq. Axşam ataram sən, baxarsan videolara. Mən onu demək istəyirəm də, bugünkü gün qabaq biraz çətin idi. Çünki Instagram yox, bir şey yox, bugün TikTok var. Mənə fərq eləmədi, rəqib olsun, güclü olan qalib gəlsin. Mikrofonu var. Rəqib olsun, güclü olan qalib gəlsin. Yəni, ikinci kəlimə ola bilməz. Kim güclü, kim çox idman eləyib, daha yaxşı hazırdır, o da qalib olacaq. İnşallah. Səndə baza nədir? Baza boks. Hə, küzdə də baza boksdur. Sonuncu harada çıxış eləmişsən? Sonuncu axırıncı dəfə gənclər arasında Respublika çempionatında iştirak eləmişəm. Əlim zədə olduğu üçün vuruşa bilməmişəm. Yəni medala çıxışda vuruşmamışam deyə bir şey. Aha, başa düşdüm. O şim 200-də də baza boks. Bəli. Mənə elə gəlir ki, həqiqətən sabah dirəyə yumruqlar deyir danışacaq. Onu ringdə görəcəyik Allahın izni ilə. Yəni, mən tam hazıram, özümə güvənirəm. Güclü olan qalib gəlsin. İnşallah güclü olan qalib gəlsin. So, başqa sözümüz yoxdur bir-birizə? Başqa sözümü mən ringdə deyəcəm. Burada gözümüzü istaf eləmir. Sağ verir, ringdə yumruqlar danışacaq. Sabah maraqlıdır, inşallah. Və uşaqlar, bəlkə kimsə sualı zadı var, biraz maraqlı, biraz maraq qataq. Kimsə nəsə, belə bir şey yoxdur ki. Kimdəsə sual var, verə bilər, rahat. Gülüseyində var, deyək. Gülüseyində var? Gülüseyin. Gülüseyində sual var, deyək.
Deyir ki, Gül Hüseyin'in sualı var. Yok, sualı gəlmiş. Oğa. Çok sağ olun. İnşallah yaxşı görüşürüz. İnşallah, inşallah. Gül Hüseyin'in dostsan da, ha? İndi mesela ki, ağır çekildi dostum burada da, mənim, yani, problem yoxdur yani. Sonra daha kardeş de orada danışdıq da Gül Hüseyin. Sağdan saldı da Gül Hüseyin oraya. 2 dakika. Sözümüz yoxdur ki birbirimizə. Xeyr, xeyr. Ha? Sözümüzü inşallah sabah Allah qoysa. Sabah ringdə deyək. Mənim üçün maraqlı olacaq. Gəlin keçin. İstedam eləyik. Azad Tuning 2005-ci ildən fəaliyyət göstərən Azərbaycanın avtomobil sənayesində tanınmış brendə çevrilib. Azad Group hər zaman idmançılarla sıx əlaqədə və idmançılarımıza dəstək olmuşdu. Deməli, növbəti rəqibimiz Cəmal Səfərli Mirzağa, prosto Mirzağa. Mirzağın familiyası yoxdur. Hüseynli. Hüseynli. Üzr istəyirəm qardaşım, mənim Mirzağa yazılır ona görə. O texniki bir səhv oldu da, ha? Olur, ha? Ağdamlı eləyib onu. Sən Ağdamlı. Hüseynli Mirzağa, Hüseynli. Yox, onu demirəm, bir qaqa. Burada Familov yazmayıblar ya sən. Üzr istəyirəm. Düşmənimiz. Ha, orada var, burada yoxdur. Nətər olan şeydir? Mirzağa. O üçün Ağdamlı var, görsən onu. Baba, otur, ayağını ayağı üstüne qoyub. Baba, o yazıb, ondan sonra sana icazə verirəm ki, söhbət eləyəsin onunla. Yaxşı? Oldu. So, kim danışacaq birinci? Buyur, qardaşım. Əvvəla ikidə salam. Hüseynli Mirzağa əməlim. 57 kilogram çəki dərsində vuruşacağım inşallah. Boks, idman boksdur. Deməli 10 ildir boksla məşğulam. Azərbaycan çempionatında birinciliyim var. Yəni nailiyyətlərim var, üçüncülüyüm var. Rəqim də onu demək istəyirəm ki, yəni onun üçün heç də asan döyüş olmayacaq. Çox maraqlı olaraq keçəcəyəm, onu da bilirəm. Sən onun birinci döyüşünü izləmişsən? Bəli, izləmişəm. Astarada olan döyüşdə izləmişəm o döyüşü. Yəni görmüsən necə döyüş göstərir? Görmüşəm. Xoşuna gəlib düzündür. Bəli. Xoşuna gəldi. Xoşuna gəlib. Amma özümə inandığıma görə onu qəbul edirəm. Ona dəvət eləmişəm döyüşə. Yəni bundan qabaq rastlaşmışsınız hardasan? Xeyr, xeyr. Birinci dəfədir də yəni? Bəli, bəli, birinci dəfə. Dostluq, münasibət, qardaşlıq, zat, yəni hər şey yoxdur. Yəni. Yox, yox, yox. Ha, necə hazırlıq necə keçib? Hazırlıq çox yüksək səviyyədə keçir. Özümə çox yaxşı inanıram. Yəni bilirəm hazırlıq yüksək keçdiyinə görə. Və döyüş də bilirəm ki, çox maraqlı olacaq. Salam aleykum. Mən Səfərli Cəmal. MFC bir turnirdə öz döyüşümü göstərmişəm. Konferansda qaraş təklif eləyib döyüş. Yəni bilmirəm ağlında nə tutub döyüş təklif eləyib. Yəni onu demək istəyirəm ki, ağlında tutduğun kimi olmayacaq. Yəni döyüş tamam başqa cür olacaq. Görərək problem deyil. Sizdə yəni, necədir vəziyyət? İnstagramdan kapalıdır, bağlıdır? Yəni tanımırdım qaraşı. Birinci dəfədir gördüm konferansda. Mən o səni izləyib, aydın məsələdir, qızı batan. Sən baxmamısan? Yox, Instagramda tapam mənim qorsağım. Sənin Instagramın yoxdur qardaşım. Xeyr, işlətmirəm. İşlətmirsən? Bəs nə işləyirsən? İşlətmirəm, Instagram işlətmirəm. Sosial şəbəkələrdə yoxsan deyim. Var, amma Instagramda yoxam. WhatsApp işlətmirəm. Harda varsan, TikTokda varsan? WhatsAppda, WhatsApp. WhatsApp arada nəsə qoyursan, baxıb eləsən WhatsApp. Nömrəsi yox. Nömrəsi yox. Oşun bu sən axtarışdasan da qaqa, sən axtarır, prosto tapa bilmir. YouTube-da hətta da yoxdur da belə nəsə. Xeyr. Heç nə yoxdur. Bu da bilə-bilə şey eləyir ki, indi bu gələcəkdə belə olmayacaq. Çünki uşaqlar döyüşəcəklər, o mediada olacaq. Yəni mən onun tərəfindəyəm ki, deyirəm mən rəqibimi, mən demirəm ha kim düz eləyir, kim səhv eləyir. Deyirəm mən baxmamışam, izləməmişəm. Yəni əslində baxmalısan, izləməlisən, analiz eləməlisən. O professionallıqdır da, yəni bugünkü günlər. Dərsə görəndə ki, yoxdur, bizə deməlisən, qardaş, bunun bir dənə video olan göstər, görüm bəlkə anakondadır bu adam. Məsələn, bir nəsən indi ringə çıxacaq, bəlkə belə olacaq. Məsəl çəkirəm. Düzdür, insan gərək özündən arxayın olsun. Ancaq bir sürü bütün professionallar hər demək olar ki, santını izləyirlər, hər bir şey izləyirlər ki, axırda döyüşdə sürpriz olmasın. Ümumiyyətlə plan nədir qardaşım? Plan nəyinə fikrim var? İndi başa düşürəm izləməmişsən, bilmirsən nədir nədir. Ancaq istərsəm hər bir döyüşün bir planı var. Bunda xəbərim yoxdur, bilmirəm necə döyüşür. Yəni bizim özümüzə aid döyüşümüz var. Yəni inşallah onu göstərəcəyik. Yəni bizim üçün fərqi yoxdur rəqib necə döyüşür. Yəni biz özümüzə xas döyüşümüz var. İnşallah onu da göstərəcəyik. Bax, sən MFC 1-də ilk dəfə idi ki, MMA LC ilə döyüşmüsən, düzdürmü? Necə oldu, hisslər nətər oldu? Yəni bu
Əlbəttə ki, birinci... Ən azından istəyirəm ki, sən o hisslər barədə danışasan. Əlbəttə ki, birinci döyüş idi. Birinci döyüşdə bütün idmançılarda bu təcrübəsizlik olur. İnşallah onu aradan qaldırmışıq. Daha yüksək səviyyədə hazırlaşmışıq. Yəni birinci döyüşdə buraxdığım səhvlər ikinci döyüşdə olmayacaq inşallah. İnşallah daha səliqəli və daha maraqlı döyüş olacaq. Yəni konfransda da olmusan döyüşdən. Yəni bu istər-istəməz Mirzağaya baxanda o bir balaca səndə üstünlükdir də. Nəmi düzdür? İndi onu döyüş göstərəcək. Söhbət ondan getmir. Prosta apava söhbəti var da. İstər-istəməz insan növbəti gəldikcə istər-istəməz o səhflərini də bilir, nəyisə deyir. Mən ona görə deyirəm ki, kimin nə fikri varsa burada desin. Sonra WhatsApp-ına yazmaq, Instagram düzdür? Döyüş qabağı danışa da bilərsiniz. Həmişə mən qeyd edirəm ki, storylərdə paylaşım eləyin. Deyirəm storydə paylaşım eləyin. Məşqdən paylaşımlar eləyib göndərirlər storyə. Danışdıqdan ki, qardaş, yaxşı məşq elə, yaxşı yemək yedi, yaxşı özünə bax, ya bilmirəm, özünə fikir ver. Başa düşdün necə? Özünü mənim üçün qoru. Fikir o bir ucu istərsəməz onu göndərəndə, prosta ki, bu Instagramı yoxdur, dara göndərəsən. WhatsApp-ına göndərməyəcəksən ki. Instagram aç. İnşallah. Yaxşı, Cabbar hardadır? Cabbar. Bəli. Instagram açdın? Bu mənə kommentləri bir yerdə oxuyurduq balkonda. Oturub özü də deyir ki, o bu qədər. Şeydir, axırıncı videodan harasa bir 500 dənə komment gəlib, onun yarısını Cabbarla bağlı yazıblar. Oturub orada oxuyur ki, yəni sosial şəbəkə indi bugünkü günlər. Özü Cabbar açandan sonra şeyir bu Instagramını. Hələ inanırsan ki, baxışların, yəni ikinci sosial şəbəkələrin ulduzu ilə durmusan da, ən azından bir məsləhət al ondan. Yəni özü də mən sənə bir dənə söz deyim, sən ağıllı adamsan. Sən bilsən kimin yanında durmaq lazımdır, bilsən də sahə. Arada bir dənə qayma onu necə çəkirsən. Bu günlər səndə başda gələn, gör nə olacaq da. Mən... İnşallah, 100%. Ona görə sosial şəbəkə mütləq olmalıdır. Instagram yoxdursa bir dənə... Bir də ki, inşallah gələcəkdə atlar olacaq. Məsələn, o bizim əsgər deyəndə ki, zabit deyirsən də, sən əsgərsən də, düzdür mü? Zabit sənin xəbərimiz yoxdur. Gizir. Qayl qoymuşam adını, qabaq Street Fighter var idi, düzdür mü? İstər-istəməz Qayl adı ilə arda gedəcək. Hə, qardaşım, buyur, danış, biraz qızışdırın da biraz ortamı. İnşallah sabah döyüşdə. İnşallah sabah. So, yaxşı, gəlin, keçin. Inline, artıq evinizə və ya iş yerlərinizə su sifariş etməyə və ya mağazalardan su alıb o ağır qabları daşımağa son. Mətbəğinizə su filtri quraşdırmaqla büdcənizə qənaət etmiş olarsınız. Inline-la filtri online sifariş et. Deməli, keçirik növbəti döyüşə. Roman Bayramlı ilə Murad Axmedov, 77 kilo MMA. Baxsam... Danışmaq istəyirdim, elə məndən qabaq danışmaq istəyirdim, yəni ki, belə şey olmamışdı ki, veriliş başlamamışız danışmaq istəyir, həqiqətən. Əli, mən birinci aktörlüğə gedəcəm, səhvən şey etişdim. Yox, sən zarafatsız məsələn bir dənə, Burak o şüvitə oxşuyur. Hə, hamıdır. Deyiblər sənə. Hamıdır, sahiləmcə deyib. Sahil, sənin dostun da qardaşım, yəni mən bunu görən, həqiqətən, daşı mən sənə deyim, bu ondan da simpatişindədir, Burak. Yəni aktörlüq nazdan var, o nətərdir. Yəni sınamamışsan, ancaq burada polun özü rahat göstərə bilərsən. Ləqəb var, problem yoxdur. Burak Oşşivit, biləcəklər ki, kimdir, nədir? Özür dilərim, sən bir dənə söz deyim. Orada avtomatik yazacaq Burak Oşşivit, reyting də artacaq. Məhz 100%, inşallah. Buyur qardaşım, danış, özür təqdim elə, məlumat ver. Məhmədov Murad, inşallah sentyabrın 30-u, 77 kq çəkisində Bayramlı romanla çıxacam döyüşə. Rəqim haqda... Danışmaq istəyirəm. Yəni ki, nə deyə bilərəm, istəyərəm özüm haqda məlumat deyim. Mən özüm Rəsiyədən gəlmişəm, Sankt-Peterburq şəhərində. Azərbaycan Fəxri Tural Rəqimovdan bir yerdə məşq gəlmişik. Turala buradan salam göndərik. Tural inşallah ayın 4-ü vuruşur. Amerikada hal-hazırda hazırlıqdadırlar. Ruslan müəllimlə, Tofiqlə, Vüqarla. İnşallah bütün uşaqlarımıza biz ayın 4-ü, noyabrın 4-ü Rizin təşkilatı burada möhtəşəm bir turnir orqanizə edəcək. Ona görə bizim bütün döyüşçülərimizə, Nərimandı, Turaldı, Vüqardı,
Tofiqdir, Mehmandır. Mehmanla da Maqa Dağıstandan da hazırda hazırlaşırlar. Ona göre buradan hələ şans düşdü. Hamısına uğurlar, uğurlar arz edirik. Qələbə gözləyirik sizə. İnşallah, inşallah. Belə demək istəyirəm, 4 yaşımdan idmanla məşğulam. 4 yaşımdan? 4 yaşımdan. Yaxşı. Qardaşım mənim özüm taekwondo ilə məşğul idi. Həmişə atama deyim ki, məni də apar, məni də apar. Bu bezdir ki, daha yaxşı aparım səni də. Ben kickboxla məşğul olmuşam 7 il. 4 yaşında. Ben taekwondo yetişəm. Taekwondo balacında 4 yaşım var idi. 1 il getdim istəyən gedəm mən. Sonra o videolar var 4 yaşında olan. Yox, yox. Olsa da əl olardı. Amma kickboxdan var. Kickboxla 5 yaşım getmişəm kickboxa 7 il. Aha. 12 yaşımacan. Sonra müəllim həmişə bizi güləşdirir kickboxa. Mən həmişə yıxılırdım da, güləşə bilmirdim. Atam arxada deyir ki, gedəsən güləşə də qoyum, güləşin də açsın. O gedən görsə 4 ildə güləşə getdim, sərbəst güləşə. Jo güləşdim normal güləşdim. Kickboks yaddan çıxdı keçdim güləşə. Yəni bazım jo güləşdi. Sən jo bazın güləşdin. Ancaq belə baxanda nə qədər olmasa da səndə o jo var da, kickboks var. Mən 15 yaşında getdim Rusiyaya, orada Sankt-Peterburq şəhərinə kollec oxudum. Kollec qutardım. Güləşə getdim 6-ya 6-7 ayda. Sonra hiss etdim ki sonra hiss etdim ki sən ya ya durum gedən oğlan axşamı. O prosa deyir nə vaxt danışacağam, nə vaxt danışacağam onu onun şeyli. Yo sən qardaş danışay mənim maraqlıdır. Bir mən bundan veriliş çəkirəm burada həyat hekayəsi. Sonra hiss etdim ki danışmaqda nə qədər güləşmək olar. Ha. Deyim keçməyim amma. Keçdim amma. Orada da müəllim bizi hər həftə şey yarışlara göndərirdi. Mən KMS Papankratyonam, KMS Bayvoy Sambo'dan KMS'am, Grappling'dan Sankt-Peterburq ikincisiyim. Qardaş, geysən yoxsa? İnşallah, döyüşərik də. Sonra? Sonra, bəli səhətlər gəldim Azərbaycana. Sağ olsun, Turar Rəqimov dizqoş elədiniz deyək. Sən Azərbaycana gəlməyə bir düzqoş elədin? Yəni, yox, yəni ki, mən Azərbaycana gəlmək istəyirdim, zalıda eminim isə. Danışdım da, mən Rüstəm Əliyevə buradan təşəkkürəm bildirmək istəyirəm ki, yəni öz zalına qəbul elədi. Belə də məsələn, o bura gəlindən öncə yarışlarda iştirak etməmişəm. İndi birinci debütüm olacaq. Neçə vaxt buradasan? Mən dekabrın 15-dən buradayım. Dekabrın 15-dən buradan yarışda işləyirəm, ancaq məşq eləmişəm. Hə, məşq eləmişəm, gün-gündən də artıram Allahın izniylə. Maşallah. Görək də. Sahil artırır, sahil. Artırır. Aşımız ha? O da sənin dostun, da neysin ha? Məsələn, belə görürəm ki, çox adam burada dartış eləyir, amma biz burada çalışırıq ki, inşallah gələcəkdə Azərbaycan bayrağını qaldıraq. Как на русском, да, за городом, да, за океаном. Он говорит, да, хамз Азербайджаны, burada hörmətsizliyi eləmək, məncə, tartışmaq, ringə saxlamaq lazımdır, ringdə öz sözünü demək lazımdır. İnşallah ayın 30-da öz gücümü göstərəcəm. Sənin neçə yaşın var? 19. Oy da, elə bunu... Hələ var mı? Öz sahil də ancaq 19 yaşlılarla dostluq eləyir, gəlir. Mən 19 görsəmirəm, mən. Yo, yəni, nə edin, istəyirəm ki, o həqiqətən 19 görsəmir, no, 19 görsəndə hər şey gələcəkdə, hələ qabaqdadır, yəni ki... İdmandan sonra aktoraya başlayıram. Yo, hələ idmandan sonra aktorla, yəni mən onu qeyd eləmək istəyərdim, sən deməsəydin, mən onu bu arada danışacağım, sən də yaxşı anında, yəni plan budur da gələcəkdə. İnşallah görək də, Allah göstərəcək hər şey. 100%, bildim ki, qaqa döyüşü ilə bağlı istanışdır, bilən nəsə bu fikrim var, nəsə nəndə. Özü yaxşı reklam elədi, ya. Məsələn, Pantin zat, nə bilim, Heydr Shoulders zat, burdan salamlar. Sponsor, mən sizə bir daha söz deyim, həqiqətən bu yaxşı simadır da, mümkün günləri, ancaq biraz medianı artırmaq lazımdır. Özə ki, qardaş, media bombası ilə bir yerdə gəzirsən. Dostum, mən ola... Ya, süper, həqiqətən, halal olsun. Bu qardaşla da bağlı fikirlər bir dinləndə. Qardaşla bağlı... Tanıyırsan, görmürsən. Tanımıram, görməmişəm. İnstagram, Instagram. Yox. Səndə var Instagram? Mən Instagram şükür var. Səndə də var Instagram? Görmürsən, qardaşı? Sən də görməmişəm. Bizə... 2 gün qalmış dedilər döyüşü, yəni görə... Üspet eləməzsiniz, baxışmaq üspet olmaz. Əgər profesionalıqsa baxmalıq, çünki döyüşürük, döyüşdə rəqibin haqqda bilməlisən. Amma biz 2 gündə biraz tez oldu deyə, ona görə baxamadı, üspet eləmədik. Amma belə, inşallah, uğurlar deməyəcəm, çünki mənlə döyüşür, istərsiniz uğurlar desəm. İnşallah travması keçər. İnşallah. Allahın yüzündən 30 göstərək də gücümüzü, qardaş. Plan nədir? Birinci round, ikinci round, üçüncü round. Ümumiyyətlə, nə planlaşdırırsan? Planı mən deyəmərəm, çünki plan... Bilmək olmur da. Bilmək olmaz, çünki o Allahdan asıldı. Onu biləm ki, bir şey qarant eləyə bilərəm ki,
çok güçlü dövüş gözlürsün. İnşallah. İnşallah, inşallah. Buyur mənim qardaşım. Əvvəla ki, salamlayıram, bayramlayıram. Əliyim, valla çox danışmağı xoşlamıram. Elə rəqib haqqında çox şey yəni, bilmirəm, axtarıb eləməmişəm, tanımıram, özümdə ilk dəfə görürəm. Sən bir özündən danış da, yəni burada ancaq bir şeydir, özündən, hamı bir-bir. Nə danışmayayım? Neyinə məşğul olmuşsan? MMA ilə məşğul olmuşam. İlk dəfə güləşdən başlamışam. Sonra güləş saxlamışam, boksa başlamışam. Ondan sonra da MMA-ya başlamışam. Ondan sonra da elə MMA ilə məşğulam. İnşallah. Rekordun nədir? Rekord 6-0 gedirəm. 6-0. İnşallah. İnşallah qardaşı da uğurlar diləyirəm. Yəni nə deyim, güclü olan qazansın da. So, yalo, qəşəng. Belə olmalı, müəllim. Hörmətlə, qramatla mı qəşəng də? Həm burada durub söyüş sevən, həm yox, burada söyüş sevən yoxdur şey. Ha, belə bax, o bir nə şey eləyir burada. Yəni burada kim söyüş söyür ki? Yox, yox, şey, yəni şeydə belə. O yox, o yox. Prosta ha. Hörmətlə qəşəng. Mən biraz mən burada marağı azaltma da. Aktorsan başa düşürəm ha indi. Cəmaət burada oturub söyüş. Sən bir dənə qulaq as, sən burada oturub cəmaətlər öz fikirlərini şey elə. Bax bu sərdə oturub elə bir səs gəlir sən belə deyəcəm belə. Oturub plan qurur bu da belə. Burada yaraşmaz bu söhbətlər eləmir. Ümumiyyətlə danışaq özümüzdən. Bəlkə nərzad oynayaq burada oturaq. Çay zat qoyaq, samovar. Samovar var idi burada. Arif, samovar var. Gəl samovar zat qaynadaq eləyə oturaq belə. Qəşəng olar, yaxşı olar. İnşallah. Sonra inşallah. İnşallah. Döyüşdən sonra çay içməyə gedərik. Ha, gedərik. Oturaraq inşallah. So, prinsip mən qəşəng danışdınız. Bu işim əla. So, gəlin bir dənə zəhmət olmasa. Çox maraqlı simalardı. Özdə ki, sən bilsən kim oxşuyursan? Kim oxşuyur? Ha, halaldır sənə. Gəl bura görüm, əlbə sıxım. Kopya deyə, elə bir Çimayev. Həqiqətən, səni görsə, deyəcək ki, mənim məşkilə. Oxşuyur, ha? Ha? Qardaş, Azərbaycanski versiyasıdır. İnşallah. Suresu şirkəti evlərə, ofislərə və bir çox dövlət əhəmiyyətli müəssisələrə 100% təbii minerallarla zəngin 19 litr və 0,5-lik qablarda su çatdırır. Deməli, növbəti döyüşümüz Kazımov Kənanla Fərid Qasımov 54 kilo, ay 64 kilo MMA əlcəkdə. Xoş deyirsən, danışmaq üzrəmizdə. Yaxşı. Buyur qardaşım, buyur qardaşım, buyur qardaşım. Amma bir. Əvvəla hamınızı salamlayıram. Rüfət müəllimə ayrı təşəkkürlər bildirirəm ki, ikinci təşkilatda yenə mənə şans verdilər. Sən mənim üçün həqiqətən maraqlı idi. Həqiqətən maraqlı idi. Özü də ki, sən də mənim üçün maraqlı idin, prosta gəlib çıxmadın da. Problem olduğuna görə, bəli, səbəblərə görə. Qismət oldu bu günə inşallah. Super. İmicin əjdaha. Konkret vahimə basır. Adam bura baxır deyir, ola qardaş, yəni dəhşət, yəni inşallah. Yəni görsən hazırlıqlı gəl. Qonşundur? Bilmirəm imanlı. Ha, so, birinci başım təqdim elə indi qəbilli. Qoy sən təqdim elə, bunu tanıyırlar. Sən birinci başda çünki bu danışandır, danışacaq, narahat olma. Sən prosta sən maraqlıdır, sən də danışacaqsan. Salam aleykum, axşamınız xeyir. Hər kəsə salamlayıram, hər kəsə uğurlar. Fərdi tanıyıram. Astarda olan döyüşünə də baxmışam. Mən bildiyinizə görə boks vuruşacaqdım Ağacanla. Revanş döyüşəcəyim. Astarda bizim revanşımız oldu. Sonra da alınmadı bəzi səbəblərə görə. Sonradan mən əlaqə saxladım ki, qısa əlcə ilə boks olsa vuruşaram. Nəsə biraz çəkdi, döyüşən olmadı. Görürdüm ki, qrupda görürdüm ki, Fəridə rəqiblər ətqəz eləyir. 3-4 dənə rəqib ətqəz elədi Fəridə. Sonradan Cənan xanım bu dedi ki, rəqib var 64 kiloqram. Dedim 63 olsun. Mən dedim, dedi 64 var Fərid. Mən də bilmirdim bu Fəriddir. Fərid həmişə o Daniyelin 75 vuruşdu. Sağ olsun, Fəridə təşəkkür edirəm. Çox gözəl döyüş oldu. Gözləmirdim. Daniyelin biz burada bir yerdə məşq eləmişik. Daniyel çox güclü uşaqdır. Üsran 3 qat Cespuqa çempionudur. Həm də dünya gənclərinə dünya çempionatına gedib. Bir boyda keçib orada.
sözümü ona gətirmirəm. Sonra Fərid dedilər, Fəriddir. Mən də dedim Fərid tanımadım. Elə oldu ki, dedim ki, döyüş varsa atım baxım. Gördüm ha, Daniyə ilə vuruşan Fərid. Ha dedim heç də 4 nəfər onu ətqəz eləyibsə, inşallah biz onunla döyüşərik. Kim də güclü olsa o da qalib gələr. Mən də zəif döyüşçü deyirəm. Mən də mən 19 ildir boksla məşğulam. Şükür Allah, Fransvan döyüşüm var, 4 döyüş. 3 qələbə, 1 heç-heçə olub, ağacdan olub. Udmamısan? Xeyr, xeyr. 4 dənə döyüşüm var, şükürlər olsun da. Mənim bir idmanım orada boksdur. İnşallah da ki, əziyyət çəkmişəm, necə lazımdırsa. Fəridin döyüşlərini izləmişəm, TikTokda da izləmişəm Fəridin döyüşlərini. Çox gözəl döyüşçüdür. İnanıram ki, elə bizim döyüşlərin içində bizim döyüş çox güclü gedəcək. Fərid çox güclü idmançı. Güclü idmançı olmasa ona 4 nəfər ətqəz eləməz. Sən burada indi sən indi. Mən də ki, yox, xeyr. Sən rahatlaşdırır indi. Yox, estağfurullah, biz olanı danışırıq. Biz də zəif döyüşçüdürük. İnşallah kim güclü gəlib, kim çox məşq eləyibsə, kim çox əziyyət çəkibsə, o da qalib gəlsin. İnşallah da ki, sözümüzü deyərik orada, Allahın köməyinə. Ləbbeykə ya Hüseyn. Əvvəla yenə salamlayıram sizi. Mən MFC-yə baxanlar görüblər, birinci təşkilatda vuruşmuşam. Çox adam tanıyırıq, amma yenə döyüşçülərimiz var, onlara da özümü tanıtdırım. Yenə görsün, bilsinlər, tanısınlar. Qasmo Fərid, 64 kiloda yarım kəlcəklə boks vuruşacağım. Mənim bazam sanda olubdur, 15 yaşımdan sanda döyüşürəm. 2 dəfə Azərbaycan çempion olmuşam. Gələn ay inşallah qismət olsa İtaliyaya gəlirik dünya çempionatına, 60 kiloqramda təmsil edəcəm Azərbaycanda inşallah. Elə bu da mənə gözəl bir döyüş oldu. Yarış qabağı bir razminka kimi qəşəng yaxşı alınlar inşallah. Mənə təriflədi qardaş sağ olsun. İnşallah ki təriflədiyi kimi özümüzü göstərərik. Düz deyir, çox adam mənə atqaz getdi da bilmədim niyə. Yəqin ki birinci döyüşdə yaxşı döyüşdü. Ona görə çoxsu atqaz getdi, döyüşmədi. Sağ olsun Kənan qəbul elədi mənim döyüşümü. İnşallah Kənanla yaxşı döyüşlər göstərərik. Kənan da mən izləmişəm professional idmançılar həmişə rəqibin gəlir analiz eləsin. Mən analiz eləmişəm 3 qələbə, 1 heçsə. Amma indi 10 şeyə dokunanda mən biraz şey olacaq, dəyişiklik olacaq. Bir məğlubiyyət olacaq. Rəzminka kimi olmaz. Mən sənə orada yəni sən həyatında bu döyüşdən başqa döyüş görməmsən də. Sənə elə bir döyüş görəcək, göstərəcəyəm ki orada. Görürsən ki döyüş nə olan şeydir. Rəzminka olmayacaq. Bu sənin üçün çətin bir dənə sınaq olur. Bəlkə də sən o deyirsən yarış, dünya çempionatına gedirsən, bəlkə ora sənə qismət olmadı. Nə görəcək də? Biz özümüzə güvənməzsək, sən döyüş qabul eləməzdik. Yox, barədə mən sənə dedim, çox sağ ol ki, özünə güvənirsən və mənə döyüşümü qəbul eləmişsən. Mən Azərbaycanda indiyə qədər heç bir idmançı ətqəz eləməmişəm. Sən mənim idmanıma gəlmişsən, boksu vuruşmaq istəyirsən, mən deyirsən ki, mən salmışam. Mən də ki, özümə sıxışdırmadım ki, sən sambudan gəlib boksuma mənə deyirsən ki, vuruşmaq, kim ətqəz eləyim, mən özümə sıxışdırmadım. Biz özümüzə güvəndik və burada addımımızı atmışıq. İnşallah da ki, qələbəmizi qazanacaq. Allahın köməyinə. Çünki güclüdür qalib gələcək. Mən yenə deyirəm, mən MFC bir də özüm göstərdim ki, mən podarka deyiləm. Bunu sənə göstərəcəm sabahda inşallah. Özüm başa düşəcək, sanda vuruşmuşam, o sanda vuruşmaqla deyil. Mən sənə göstərəcəm ringdə ki, özü yarım kəlcəklə vuruşacaq, bunu sənə xatırladıram. İnşallah. Sənə sabah özüm ringdə baş salacağam, özüm sənə göstərəcəm ki, mən podarka deyiləm. Bunu özün baxarıq, baxarıq. Bunu deməklə mən burdan nəsə deyənmərəm, mən böyülük özündən arxayınlıq bizə yaraşmaz. Hər şey bilən Allahdır. Amma öz məşqlərimə güvənirəm, inanıram. İnşallah da sənə necə lazımdırsa sözümü deyəcəm. Mən Fransvana 6 raundda vuruşmuşam. Sənə də orada göstərim. 2 dəqiqə mənim üçün razminka kimi keçir sənin üzərində. Təşəkkür olsun, nə deyirəm. İnşallah sabah görəcəyik Allahın izni. Sən o 4 nəfər, 4 dənə sənə ətqəz elədim, mənə bilmədi. Mən sözümü sənə deyəcəm, mən talış balasıyam. İnşallah sabah o 4 nəfərə göstərərsən ki, niyə ətqəz geyiblər, baş salarsın. Sağ olayım. Thank you.
yerlerden biri kimi artık 10 ildən çoxdur ki fəaliyyət göstərir. Bu illər ərzində kifayət qədər böyük şirkətləri, holding və dövlət qurumlarını öz portfoliyalarına daxil etmişlər. Və sonuncu bizim paramız, mikrofon verdilər qardaşım. Uca konkret də, yəni də sən təqdim elə, özün-özünü təqdim edirsən. Siz sən gəl, konferensiya başlayanda birinci mən danışım, o qismət oldu axırıncı danışmağa. Axırdan birinci, yaxşı. Salamu aleyküm, hər kəs salamlayıram buradan. Bütün idmançılara uğurlar arzuyuram. Mən rəhimli şöhrət 66 kilogramda MMA vuruşacam. 66-da birinci səfərdə vuruşuram. 61 vuruşmuşam pasitənində, hər zaman. Çox söz danışmayacağım. Mən səndən çox gözləyirdim. Yox, sən məndən çox söz gözləmək, ringdə gözləyin. İnşallah, görək də sağ. Güclü olan qalib gəlsin. Bir özündən danış, biraz məlumat ver. 4 dəvə Respublika çempion olmuşam. 2019-da prezident mükafatçısı olmuşam, kubokunu götürmüşəm. 2021-ci ildə WGF kəmərini götürmüşəm. Avrasiya çempion olmuşam, 2 dəfə. Yəni, Avropa zadı olmamışam. Yalan deyən bərəm, Avropada vuruşmuşam. Bəzi idmançılar kimi? İdmançılar özünə qalsınlar. Sonra? Sonra elə bu? Rəqibimə burdan uğurlar arzulayıram. Bəzi idmançılar var ki, rəqibə deyir ki, uğurlar arzulamıram. Uğur Allah nəsibdir. Həyatda uğurlar arzulayıram. Ringdə də ola. Hələ bir cürdür, sahi. Sən TikToker-sən, mən sənə nə deyim? Nə TikToker, hə? O, TikToker. Və sahi. Deyir, TikToker-sən deyir. Bəli, TikToker-ə hər kəsə vuruşaq, 70 olub. Allahın özü. Sağ ol, sən. Gedənlərdən biri də özü budur. Çox deyir, hamı qarşıdır. Mən səhv deyirəm, sən alırsın. Hə, düz deyir, də, sahil düz deyir, də, elə TikToker, TikToker. Döyüşürsüz, yox, döyüşürsüz, yox. Salarsan 65-ə səninlə vuruşaram, problem deyil. 68-ə vuruşuram, salamam, 68-ə gələn seriyam, uşaq, kişi kimi. Kişi kimi vuruşuram, 65-ə salırsan? Yox, 66-ı vuruşuram. Vuruşursan? Vuruşuruq. Ay, sən mənim canımına bak, hay, gəl, halal olsun. Mən görürsən 2 dəqiqə burada, gəl belə danışam. Yox, Burad, bir də gözdə, mən sənə TikToker deyəndə ki, qardaş, tək ki, sənə kimi TikToker olsunlar. Başaçıda nə demək istəyirəm? Yəni, sahil heç bir döyüşdən çəkinməyib, kimi versə problem tutur. Söhbət odur ki, hamı deyir, hələ döyüşən yoxdur. Yəni, ortada yoxdur. Ancaq bundan sonra sahil hazırlar çox olacaq. Sən ki, Astarada döyüş oldu, oturmuşdun oradan, Alex qışqırdı, axırda da qəşəng, həqiqətən yaxşı oldu. Nə mənada ki, döyüş təşkil olundu. O da bizim uğurumuzdur. Mənə deyəndə ki, döyüşəcəklər, demişəm, qoy döyüşsünlər. Yəni, mən deyə bilərdim ki, bu məndə olub, məndə döyüşəcəklər, məsələn də, bugünkü günləri. Ancaq ki, mən o məqsədlə, yəni, mən bu məsələyə yanaşmıram. Çünki mənim marağım odur ki, idmançılarımız döyüşsünlər, qazansınlar, inkişaf eləsinlər. Fikri başa düşdü və bütün o orqanizasiyalar hansılar ki, var Azərbaycanda, yəni, işləyirlər, hamıya uğurlar arzu edirəm. Sadəcə olaraq, yəni, bugünkü günləri nə? Məqsəd nədən ibarətdir ki, idmançı, biz sabah sənin döyüşün inşallah yaxşı keçsə, Sahil də yaxşı döyüşsə, növbəti kard üçün uca maraqlı döyüş olacaq, Allah qoysa. Ona görə bax, dedin çəkini, düzdürmü? Çəkinmədi ki, yəni hazırdır. Yəni, yenə deyirəm, TikToker, Instagram, YouTube, yəni bu lazım olan bir şeylərdir bugünkü günləri. Bu günləri də hamı onu inkişaf etdirməlidir. Ancaq onun döyüşə heç bir aidiyyət edir. Mən razı olardım, hə, Sahil TikTokerdir, hansı döyüşə çıxır, hamı üstündə farsaj deyir, qazavat yox, farsaj. Farsaj deyir hamısının üstündə, düzdür, bundan sonra ancaq farsaj söhbəti. Farsaj deyir, çıxır ucuzdur. Yenə farsaj deyir, çıxır ucuzdur. Məsələn, deyərsən ki, hədə bu, yəni... Buyur. Elə TikTokerlərin hamısı belə olsun, idmanı və idmanlısıdır, tərk edəmsin və başqa bir şey həyat tərk edəm. Yəni, mən yenə deyirəm, düzdür. Bu məsələlərə mən çox müsbət baxıram. Çünki mən bugünkü günləri boş-boş agitasiyalar var da, bugün Instagramda, yəni başqa şəxsi işləridir. Ancaq ki, idmanı təbliğ eləmək, idmanla getmək, düzgün həyat göstərmək o həqiqətən alqışa layiqdir. Bundan sonra da ümumiyyətlə kim TikTokda, kim səhifələrdə, bir yaxud şey edirəm, Cabbara deyirəm ki, naburot gəlib dərs almaq lazımdır ki, necə bunu aparmamı. Mən özüm də yaxınlaşacağım ki, qaqa, mənim biraz, bəlkə, mənə kömək eləyəsən də, inşallah. Dostum deyə demirəm, amma sahi hər yerdə sözünü deyib dəyən ki, fərqimizdir.
Ala bildik də anan bir şey elədi. Sonra kim söhbəti var sayla bağlı. Yəni yenə deyirəm, baxın uşaqlar, biz hamımız azərbaycanlıyıq. Biz hamımız bir-birimizə paydaş olmalıyıq və kimin zəif neysə varsa, məsələn də sosial şəbəkədə yaxud da nədəsə, biz bir-birimizə dəstək olmalıyıq. Onda inkişaf ola bilər. Yenə məqsəd bura deyil, məqsəd xaricdir. Yəni kənarlarda görsünlər. İşte Gülhüseyn. Haradadır Gülhüseyn? Getdi Gülhüseyn. Hayır, sonra danışar, qeybi yoxdur, oturan danışacaq. Döyüşlər oldu burada, döyüşdürlər, gördülər, çağırdılar, düzdürmü? Nə bilsən, bəlkə sabah Amerika'yı çağıracaqlar. Onu bilmək olmaz. Ona görə inşallah qismət. Qardaşım, sözüm buydu, uğurlar. Uğurlar rəqibim. Uğurlar rəqibim və əla. Qardaşım, buyur, söz səndə. Əvvəla bütün idmançılara uğurlar arzu edirəm. Mən Məlikov Səid, 66 kq-dan mübarizə aparacaq. Döyüşə tam hazırıq, özümü yaxşı hiss edirəm. Döyüşdən təzə çıxmışam, bir iki həftə olar. Növbəti döyüşüm əslində xaricdə planlaşdırırdıq. Amma belə bir döyüş çıxdı ondan əvvəl. Biz də bunu dəyərləndirəcəyik, özümüzü yaxşı tərəfdən göstərəcəyik inşallah. Hər kəs bilsin ki, yəni baxımlı bir döyüş göstərəcəyik, həmişəki kimi. Və mən bütün rəqiblərimə hörmətlə yanaşıram. Eləcə də Şöhrət qardaşa. Yəni döyüşdə öz sözümüzü deyəcəyik. Çox sağ ol. Bazı nədir? Mən bütün idman növünə məşğul olmuşam. Bütün, yəni axırıncı hal nədə döyüşmüsən? Axırda MMA-dayım. MMA. İndi hal-hazırda professional MMA döyüşürəm. Oru bu rekordçun nədir? Rekordum 5-2-dir. 5-2. Bəli. Professional rekord 5-2. Bəli, 5-2-dir. Yəni Sherdog 5-2-dir səndə. Səndə nədir? 6-1. 6-1. Maraqlı olacaq. Maraqlı olacaq inşallah. Maraqlı döyüş keçəcək inşallah. 100%. O barədə mənim şübhəm yoxdur. İnanın mənə ki, bu döyüş həqiqətən çox maraqlı keçəcək. Yəni izləniləcək. Uğurlar arzu edirəm. Gəlin keçin ortaya. Medera Hospital. Düzgün müayinə və müalicə üçün ölkə xaricinə çıxmağa ehtiyac yoxdur. Medera Hospital uzaq yolları yaxın edir. Medera Hospital. Növbəti konferensiyanı bitirdik. Motivator layihəsinin izləyicilərini, MFC-nin xüsusən izləyicilərindən xahişimiz də ondan ibarətdir ki, idmançılarımıza dəstək olsunlar, kommentlər yazsınlar, fikirlərini bildirsinlər. Kanalımıza dəstək olsunlar, abunə olsunlar, sayımız artsın, yəni inkişafa gedək. Bugünkü günlər bilirsiniz ki, sosial şəbəkələrdə baxış yığmaq həqiqətən hamı istəyir və bizim kanalımız da məqsəd ondan ibarətdir ki, biz necə ki 5 milyon yığmışıq, gələcəkdə 15 milyon yığaq, 20 milyon. Yəni başa düşürsünüz də 5 milyon baxış elə belə bir şey deyil. Ona görə gəlin o ekranın o biri tərəfində oturan insanları da alqışlayaq və xahiş eləyək ki, aktiv olsunlar. Həqiqətən və bizim necə ki, liqamız, necə ki, idmançılarımızdan çox şey asılıdır, promotiondan çox şey asılıdır və bizim izləyicilərimizdən də çox asılıdır. Və bu, biz birləşsək bir olsaq, yəni biz birlikdə güclüyük, dəmir yumruq olarıq və inşallah ki, bizim liqamız o kəmərdən başqa eksklüziv olaraq burada qeyd edirəm, inşallah o hazırlanır, dəmir yumruq, yəni hazırlanır və çəkilərin qaliblərinə müəyyən bir vaxtdan sonra kəmərdən başqa eksklüziv dəmir yumruq veriləcək və o çempionda o qalacaq. Mən onun da ağırlığını, yəni başa düşürsüz də, yəni o nə deməkdir? O ilk olaraq olacaq bizdə və mənə elə gəlir ki, o bizim simvol kimi bir şeydir. O bizim birliyimizi göstərir, hansı ki biz onu həm müharibədə, həm idman arenalarında göstərməliyik. Həm MFC-də də o dəmir yumruq kimdədirsə, deməli o çəkinin çempionu odur. Ona görə sizə hamınıza çempionluq arzu edirəm. Sabah inşallah gözəl döyüşlər arzu edirəm. Mənə elə gəlir ki, yaxşı olacaq və bundan da biz konfransiyamızı bitiririk. Sualınız yoxdur ki, hər şey yaxşıdır, so. Salamu aleykum. Motivator Fitness Club sizin daha sağlam, daha energetik və daha özgüvənli hiss etməyiniz üçün fəaliyyət göstərir. Özünüzü daha yaxşı bir formada görmək istəyirsinizsə, həmən ilk addımı atın və bizə qoşulun. Motivator Fitness Club.